Buraxılışımız davam edir. Tərtər rayonuna yağan aramsız yağış daşqınlara səbəb olub. Sel nəticəsində rayonun dəmirçilər, Ağkənd və Çaylı kəndlərində təsərrüfatlara, taxıl, arpa, yonca və digər kənd təsərrüfatı təyinatlı bitkilərə ziyan dəyib. Dəmirçilər kənd ərazisindən keçən su kanalları daşıb. Daşqın nəticəsində 70 ev su altında qalıb. 16 hektar buğda, 15 hektar arpa, 3 hektar pambıq, 5 hektar günəbaxan, 30 hektar yonca sahəsinə, xırda və iri buynuzlu təsərrüfatlara ziyan dəyib. Rayonun bir neçə kəndinə yağan dolu isə əkin sahələrinə zərər vurub. Ağkənd kəndində 23 hektar buğda, 25 hektar arpa, 7 hektar günəbaxan, 20 hektar yonca sahəsinə ziyan dəyib. Bu Şorbulaq tərəfdən dəhşət sel gəldi. Hələ belə sel olduq olmayıb bu zonada. Kanal da dolub, o kanalı təcili çəkmək lazımdır. Çəkilməsə bu kəndin günü pasanı belə olacaq. Uşaqlar deyir ki, sel gəlir. Çatırıb qapını bağlaya bilmədik, sel gəldi təsərrüfatımızı, evimizi, tüyüklarımızı. Bizə güclü ziyan vurdu. Kartof əkmişik, stil əkmişik, lobi əkmişik, göy-göyərt əkmişik, hər şey əkmişik. 110 kilo kartof əkmişəm qadam. Oğlumda 100 kilo əkmişik. Evin dalında, bak qadamam, arxa, evin arxasında əkmişik. Hamısını sel apardı. Həm oğlumun birinin evini təmiz götürüb, yarayacan az qalıb otaqlarına da olsun. Bütün malı, heyvanı, toyuğu, cücəsi hamısı selin altında. Su motoru, nə bilim nəyi, hamısı suyun içində. Özü də ki, bax, buracan suyun içində, su, daha axırı məcbur qaldıq, fövqələdən çağırdıq ki, gəlsin bəlkə suyun çəkə, bu uşaq adlıya evin alın.